Biraz əvvəl Real TV-nin efirində son dəqiqə məlumatlarında siz bugünkü yoluxma sayını, yəni 16 dekabr üçün olan yoluxma sayını bildiniz. 4077 yeni yoluxma sayıdır. 3854 nəfər sağalıb və 43 nəfər isə vəfat edib. Bütün bunlarla bağlı müzakirəmizi Axundov adına Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru Adil doktor Allahverdiyevlə müzakirə edəcəyik. Adil doktor, xoş gəlmişsiniz studiyamıza. Sağ olun, təşəkkür edirəm. Adil doktor, vaksinlər nə vaxt gətirilir? Yəni, nə vaxta planlaşdırılır? Vaksinlər nə zaman gətirilir? Sorusuna cavab verməkdən öncə, mən deyərdim ki, bir vaksinlər haqqında bir məlumat verəlim. Görək, bu vaksinlər bizə nə verəcəkdir? Verək. Çünki uzun müddətdir COVID ortaya çıxan bir gündən itibarən COVID-ə qarşı ciddi şəkildə araşdırmalar aparıldı. Bunlar həmi dərman preparatları baxımından, həm də yeni peyvəndlərin işlənib hazırlanması baxımından aparıldı. Və mən deyərdim ki, çox nadir infeksiya olar ki, o infeksiyaya qarşı eyni vaxtda çox sayıda dünyanın çox sayılı mərkəzlərində onlara qarşı tədqiqat aparılmış olsun. Bu baxımdan bəlkə COVID-19 həm şanslı, həm də şanssız oldu ki, gerçəkdən çox-çox sayılı laboratoriyada bu araşdırıldı. Nə etmək olar, nə yapmaq olar? Xüsusilə peyvənd sayəsində. Peyvənd məsələsi asan bir məsələ deyildir. Normal həyat şəraitində haradasa 14 il, 15 ilə qədər zaman tələb edir ki, bir peyvənd ortada olsun və o tədbiq edilsin. Amma pandemiyanın özünün şərtləri vardır. Çünki pandemiyada əgər bir xəstəlik əngəllənməsə, xəstəlikdən ölənlərin sayısı da get-gedə daha da artmış olacaqdır. Və COVID-in başında bilmədiyimiz bəzi metodlar sonra yavaş-yavaş daha da dəqiqləşdi, daha da müəyyənləşdi ki, burada ən əsas mübarizənin əsasını bildiyimiz o üç əsas şərt, hansı ki məsafə idi, maska məsələsi idi, gigiyena şərtlər fayda verir. Amma sonra məlum oldu ki, bax, bu gündə görür ki, bunlar da hər zaman problemini həll etmir. Gördüyünüz kimi, bütün dünya üzrə xəstəlik gedərək artmaqda davam etməkdə və yaxlaşıq 74 milyona qədər yaxınlaşmışdır. Bu durumda indi ümidlər vaksinə yönəlmişdir. Vaksin başlandığı bir gündən 290-300-ə qədər müxtəlif laboratoriyalarda müxtəlif tədqiqatlar aparıldı və bu tədqiqatlar da hamısı bir-birindən fərqli. Yəni, virusun müxtəlif vaksin işlənib hazırlanmasında müxtəlif yanaşmalar vardır. Hər laboratoriya bir yanaşma ilə bu problemə girişmiş oldu və nəhayət son vaxtlarda, indi hazırda bu yaxın günlərə qədər, deyəlim ki, 5 dənə vaksin namizədi vardır ki, onların tədbiq edilə bilməsindən söhbət gedir. Bunlardan birincisi Moderna, Amerika Birləşik Devlətləridir və eyni zamanda Çində istehsal olunan COVAX deyilən bir vaksin vardır. O vaksindən ibarətdir. Digərlər yenə Almanya Birləşik Devlətlərində hazırlanmış olan biotekin vaksinidir. Bu şəkildə gedir. Amma bu vaksinlərin bir dənə hədəfi vardır ki, bu infeksiyanın qarşısını almaq. Ən ideal vaksin o vaksin sayılır ki, qısa bir zamanda, vücuda verdikdən sonra, qısa zamanda vücudumuzun immun sistemini aktivləşdirməli, xəstəliyə qarşısını, infeksiyanın qarşısını almalıdır. İkincisi, bunlar uzun müddət davam etməlidir, qısa müddətdə davam etməməlidir, vücudda ona qarşı əmələ gələn immun cavab. Üçüncüsü, ən önəmlisi, güvənilir olmalıdır. Yəni, burada güvəncə son dərəcə şərtdir. Yəni, bunu verdikdən sonra bu şəxsdə hər hansı bir xəstəlik inkişaf eləməyəcək və yaxud da ki, başqa onun fəsadları olmayacaqdır və təbii ki, ucuz olmalıdır, uyğun qiyməti olmalıdır. Bu, hər bir ölkənin də politikasının əsasını təşkil edir. Bu baxımdan başqa dövlətlər kimi Azərbaycan da bu sahəyə olduqca diqqət edir. Səhiyyə sistemimiz tərəfindən bu məsələ durmadan gündəmdədir. Hər gün araşdırılmış olur. Mən özüm eyni zamanda Türkiyə Səhiyyə Nazirliyi yanında vaksin üzrə elmi şuranın üzvüyəm və oradakı aparılan tədqiqatlardan da xəbərim vardır. Onları da biz izləyirik, birlikdə fikir mübadiləsi aparılır ki, nə yapalım ki, ölkəmizə ən güvənilir, ən doğru vaksini gətirmiş olur. Qərar varmı haranın vaksini gətiriləcək? Çin vaksini üstünlük təşkil edir bildiyim qədər ilə. Sadəcə Çin vaksini deməyəlim, əsas onlar ibarətdir ki, bu vaksinlər araşdırılır. Hər bir vaksinin özünün xüsusiyyəti vardır, istehsal tipinə bağlı olaraq. Misal üçün, buna Çin vaksini deməyəlim, bu vaksin əslində adı inaktiv vaksindir. İnaktiv. İnaktiv nə deməkdir? İnaktiv ondan ibarətdir ki, bu xəstəliyin törədicisi, yəni COVID-19 virusları hər hansı bir ya hüceyrə toxumasında, ya bir yumurta embriyonunda çoxaldılır və çoxaldıqdan sonra bu viruslar müxtəlif metodlarla öldürülür.
Muhtelif metoda var. Kimyasal olabilir, ultraviyole olabilir vesaire öldürülür. Öldürdükten sonra bu belli bir işlemler aparıldıktan sonra vücuda verilebilir. Hı hı. Ne zaman verilir? O zaman verilir. Artık bilirsen ki bu temizdir, güvenilirdir. Elbette hemen insana bu verilmir. Bunun insana verilmesine kadar çok büyük fazlar vardır. Birinci faz, ikinci, üçüncü merhaleler var, kesilir. Kimlere olunacak? Hadi doktor, vaksinler. Vaksin olursa elbette ilk olarak tibbi sahasında çalışan mütexessislere verilecektir. Orada olsun tibbi personallara. Çünkü bilirsiniz ki onlarla infeksiyayla yüzbeyüzdürler. Onların hastalığa yoluxma riskleri oldukça büyüktür. Daha sonra 65 yaşın üstünde olan şəxslere verilecektir. Ve aynı zamanda müxtəlif xəstəliyi olan şəxslere... Yani hazırda aktiv pozitif xəstəsi olan insanlara vurulması şərtdir mi, yoxsa yox? Pozitif şəxslere mi? Hə, pozitif, yani pozitif olan koronavirus taşıyıcılarına vurulacak mı? Onlar yok, da şərtdir mi? Burada baxın, bu koronavirus taşıyıcılarına verilmir. Ümumiyyətlə bu vaksin nədir? Onu kısaca mən söyleyeyim. Bu vaksin ondan ibarət ki, biz vücudumuza her hansı bir enfeksiyonun özünü, yani öldürmüş formasını ve her hansı bir partikülünü, bir parçasını veririk. Verenden sonra vücudumuzun immün sistem hücrelerini, yani vücudumuzun əskərlerine, polislerine başa saldırırız ki, belə bir infeksiya gələ bilər. Siz hazırlıqlı olacaksınız ve onu yakalayacaksınız. Həqiqətən de onu vücuda verenden sonra, diyelim 2 hafta sonra vücudumuzun artık immün sistem hücreleri aktivleşir. Gözüyle ki düşmən ne zaman gelecek? Ki onu yakalanmış olsunlar. Vaksinasiya başlandıqdan sonra təxminən bax indiki durumda nə vaxta stabilləşər sizcə? Yəni 5 ayımızı alar, 1 ilimizi alar, 2 ilimizi alar? Bu böyledir. Bilirsiniz, normalde bir ölkədə hər hansı bir infeksiyanın ortadan qalxması üçün ən azından ağırlıqlı olarak 70%, ama bəziləri 50-60% deyir ki, insanlarda bu xəstəliyə qarşı antitel meydana gəlməlidir ki, xəstəlik əngəllənmiş olsun. Ən azı bu qədər. İndi vaksinizasiya baxır ki, ölkədə nə qədər halini ahad etmiş olacaqdır. Bu bir tərəfdən. İkinci tərəfdən son vaxtlarda görürsünüz ki, COVID ilə infeksiya olan şəxslərimizin sayısı get-gedə artmaqdadır. Və onlarda nə qədər doğal olarak antitel meydana gələcəkdir. Yəni burada bir tərəfdən peyvəndin verməsi nəticəsində ortaya çıxan antitellər, ikinci tərəfdən isə infeksiyanın daxil olması nəticəsində baş verən antitellərdir. Bu ikisinin birlikdə rəqəmi nə qədər yüksək olarsa, xəstəliyin yayılması o qədər əngəllənə bilir. Ümumdünya Səhiyyə Təşkilatı belə bir fikir söylədi ki, vaksinasiyadan sonra da, yəni vaksin vurulduqdan sonra da özümüzü qorumalıyıq. Vaksin vurulursa özümüzü yenə də nədən qoruyuruq? Bəli, yəni, niyə qoruyuruq? Doğrudur, tamamen doğrudur. Və qorumaq nəyə deyilir? Yəni yenə də biz maska taxmalıyıq mı? Vaksinasiya derman preparatlarını vücuda verərkən o gedir infeksiyanı öldürür. Ama vaksinler infeksiyanı öldürmür. Vaksinler gedir infeksiyanı deyəlim yakalayır, onu nötralize edir, ortadan kaldırmağa çalışır. Ona göre de vaksine olunmuş bir şəxsdə bu demek değil ki, onun vücudundakı bütün viruslar öldü. Əksinə, diyelim o dediğimiz antiteller vardır, hansı ki onlar böyle karmacık şekilde gedir hemen o virüsün kenarında olan o tişan kimi diyelim ki çıkıntılar vardır. Onlar gedir, yakalayır, virüsün hücre içerisinde girmesini engelleyir. Virüsün yaşaması için mütləq hücre şart. Eğer hücreye girebilmediyse, artık o dışarıda kaldıysa, tabii ki belli bir süreden sonra ortadan kalkmış olur. Ama vaksin olmuş şahslarda hemen virüsler ortadan kalktı demek çok zor. Ama hastalık elbette, hastalığın klinikası xeyli dərəcədə yavaş gedəcək, yani çok elə bir ciddi klinik alamətlər görünməyəcəkdir. Xəstənin ölüm riski tamamen aradan qalxmış olacaqdır, ağırlıqlı olarak. Ancaq o şəxs başqaları için bu infeksiyanı verə bilər. Əgər önündə bir həssas adam varsa, maskanı takmırsa, vəsari eləmirsə, ola bilər. Xüsusilə, hələ tam immunizasiya olmadan sonra, yani birinci, iki dəfə, deyelim ki, bəzi vaksinlər var, iki dəfə verilir. Bir 15 gündən bir, deyelim ki, təqribən bir də ikinci dəfə verilir. İkinci dəfə verəndən sonra, bəli bizə sorulur, antitellər miqdarı yüksəlmiş olur. Əgər antitel yüksəlməmiş olarsa, hala onlar o virusun ciddi taşıyıcılarıdır. Vaksinlərin əks təsiri haqqında hər hansı bir fikir, söhbət var mı? Elbette vaksin... Yəni kimlərə əks təsir ola bilər? Elbette vaksin bir sənə, vaksin bilirsiniz, biz su içirik, suyun da bizə zərəri ola bilər, çox zərisə. Nə bir şeydən çox yeriksə, onu da ola bilər. Vaksin də sıradan bir şey deyil. O da bir bioloji aktiv maddədir. Vücudumuza verilir. Az da olsa verilir. Diyelim ki o virüsün bir parçası verilir. Ama normalde yine de vücudumuzda bizim virüs var. Ağız floramıza baksak, gastroenteroloji sistemine baksak yüzlerle, minlerle mikroflora vardır. Ama onlar bizi öldürmür ki. Şimdi burada böyle bir mesele vardır. Eğer o son sorun bir dalım virüsle bağlı söyledim. Vaksinlerin eks təsiriyle bağlı. Evet,
Burada vaksinlerin esas meselesi burası ondan ibarettir ki, hansı yolla biz onu elde etmişiz. Misal için, eğer yumurta embriyonunda çoğaldılıpsa, o zaman bu türlü vaksinler yumurtaya karşı alerjisi olan insanlarda alerji verebilir. Veyahut da ki bazı vaksinlerin antijenik maddeler, onların immünogenliğini artırmak, daha güçlü immün cevap yaratmak namına onlara başka kimyasal maddelerle, onlara adjuvan deyirler. Misal üçün alüminle birlikte verilebilir. Eğer bir insanda bir alümin mi, onun tozuna karşı bir reaksiyon varsa verebilir. Ona göre de, ama bu herkesi ahit etmez. Belli bir grupta olabilir. O her vaksini verirken mutlaka soruşulacaktır ki neye karşı bir reaksiyonu vardır. Ondan sonra verilmiş olacaktır. Doktor, biraz evvel qeyd etdiniz ki, misal üçün vaksinler getirildikten sonra tibb işçilerine, daha sonra 65 yaşın üzerinde olan insanlara nəzərdə tutulacak. Hamileler de bura daxildir mi? Yani onlara da mütləq olunmalıdır mı? Hamileliğin birinci o trimestrinden sonra olabilir. Ama ülke aylarda olmayabilir. Böyle bir şey var. Ama yine de bunlar tekrar her vaksina uygun olarak dəqiqləşdirilmiş olacak. Hamilelerin belli bir müddətindən sonra verilebilir. Aslında bugünkü yoluxma sayına baksaq ki, 4077 yoluxma sayı var. Bugün 16 dekabr tarixine. 3854 de yeni sağalanların sayıdır. Aslında bir neçə həftə bununla, bugünkü günlə müqayisə etsək, görürük ki, aslında sağalanlar yoluxanlara çatır. Yani çok az bir fərqlə. Yani bu neyle bağlıdır? Bəli, bu bir her şeyden önce onunla bağlıdır ki, birinci ahalimizin artık bilinçli olması, artık COVID'e nihayet sonunda inanmağa başladılar. İnanmağa başladıkları için de çoxları artık COVID şübhəsi olar olmaz, həkimə müraciət edirlər ki, bizde belə bir hadiseler baş vermişdir və yaxud evde oturup özlerini korumağa başlamışdır. Digər tərəfdən de, elbette artık klinik ortamında həkimlerimizin artık evvelki zamanlara göre təcrübəsinin xeyli dərəcədə təkmilləşməsi ve aynı zamanda ölkəmiz tərəfindən, devletimiz tərəfindən texniki təchizatların vesairelerin yüksek bir şekilde təmin edilməsi təmin edir ve aynı zamanda belli bir kimyavi preparatların, derman preparatlarının da xəstəxanalarda, kliniklerde olması ve xəstələrə verilməsi de mühim rol oynayabilir. Aydın. Doktor, bugün biz ölkəni tərk etdikdə, sərhədləri keçdikdə, yəni ölkələrlə bağlı uçuşları etdikdə, bizdən COVID testi tələb olunur. Yəni koronavirusla bağlı negativ nəticə əldə edənləri yəni uçuşlara buraxırlar. Bu, misal üçün, sərhədi tərk etmək üçün vaksinla bağlı da mı hər hansı bir sənəd tələb oluna bilər? Valla doğrusu bu hələ ki gündəmdə yəni yox, yəni duymadım, amma ne tələb edilə bilər? Bir, tələb edilə bilər ki, vaksinizasiya olunub, olunmubdur. Ola bilər, elə bir belgə tələb etsinlər. Və yaxud da ola bilər ki, virus yerinə tələb etsinlər ki, bunun qanında deyəlim, xəstəyə qarşı antitellər var, yoxsa yox. Ya da ki, yenə də olduğu kimi, bəlkə də ən doğrusu yenə də bu testin özü rol oynaya bilər ki, həqiqətən bunda virus var, yoxsa yox. Məncə, üçüncü daha dəqiqləşdirilir və daha güvənilir ola bilər. Aydın doktor, bir de ki, misal üçün biz peyvəndləri bilirik ki, ümumilikdə də misal üçün qızılça peyvəndini götürək, digər başqa bir xəstəliklərin peyvəndlərini götürək, istər uşaqlar üçün, istər elə adi qrip peyvəndini götürək. Biz bugün seçim edəndə baxırıq, ya dövlət xəstəxanalarında müraciət etməklə biz vaksinasiya etdiririk, ya da ki, özəl xəstəxanalarda. İndi bilmək istəyərdim ki, misal üçün COVID-19-un vaksini də mi bu cür olacaq? Yəni, mən tutalım, istəyirəm, özəl xəstəxanada gedib vaksin etdirirəm. Veya sıraya yazılıram, gedirəm dövlət xəstəxanasında ödənişsiz vaksin etdirirəm. Bu seçimimiz olacaq mı bizim? Mövzu ilə bağlı olarak hazırda Təbib və Səhiyyə Nazirliyində ciddi programlar hazırlanır. Aha. Düşünürəm ki, artık bu iş başlayana doğru detaylı məlumatlar verilmiş olacaqdır. Vaksinlərlə bağlı ümumiyyətlə çox fikirlər səslənir. Bilirsiniz ki, Türkiyədə də artıq dekabr ayının 11-dən vaksinasiya başlanıldı. Düzünü desəm, məndə məlumat yoxdur. Yəni, orada hansı vaksinlər başlanıldı insanlara? Xeyr, Türkiyədə hələ ki vaksinasiya başlanmamışdır. Ancaq onu ifadə edim ki... Yoxsa ölkəyə gətirildi? Amma var idi bu orada. Bu yaxınlarda gətirə bilir, amma yox. Belə bir şey söyleyeyim də. Bir vaksin o zaman tətbiq edilir ki, artıq onun işləmə prosesindəki fazlar, faz 1, faz 2, 3 tamamlanmış olur. Türkiye'de hemen bu Çin'de istehsal olunan, hazırlanan vaksinle bağlı orada Çin'de bu Türkiye'de bu prosesin içinde iştirak edir ve üçüncü faz Türkiye'de gerçekleştirilmiş olur. Yani Türkiye'de de çok sayılı insanlar, yani neçə min insan bu artık vaksinle peyvend edilmiş olur. Peyvend olur. Ve artık Türkiye'deki meslektaşlarımız həqiqətən bu vaksinin
vaksinin ne kadar güvenli olup olmamasının, fesatların verip vermemesini çok ciddi şekilde incelemiş olurlar. Ona göre de biz sabah kardeş Türkiye Devleti'nden eğer bu vaksini, onların aldığı bu vaksini almış olarsa biz daha güvenli olmalıyız. Neden? Çünkü artık onlar öz klinikalarında, yani orada bunlar araştırılır. Neçen bin insan üzerinde onlar müşahede altındadır. Yəqin ki, tabii ki orada bir problem olursa onlar özleri de bunu tətbiq etmezler. Ama biz o Türkiye'den eğer almak gündeme gelmiş olursa o eyni vaksini almış olacak. Hatta eyni diyelim ki eyni işlem sırasında ayrı partiler olur. Eyni partiden olan vaksinleri alacak ki her an bir sorun çıkmasın. Buna göre de bizim eğer bugün kalkıp Almanya'dan veya da başka bir ülkeden, Amerika'dan bir vaksin götürüp getirip araştırmamız Türkiye'den alıp getirdiğimizden hiç de güvenli olabilmez. Niye? Çünkü burada biz gözümüzün kabağında biz bilir ki buradaki Türkiye'de meslektaşlarımız bunu bu kadar insanda araştırmış ve bunun efektli olduğunu görmüşler. Bu arada onu da ifade etmek isterdim ki hazırda Türkiye'de de COVID-19'a karşı bir neçe merkezde vaksin hazırlanmaktadır, işlerini fazlamaktadır ve onların da içerisinde yine de öldürülmüş klasik yani enevi vaksinler rol oynuyor ki olabilir ileride bizim Türkiye'den de bu türlü vaksinleri almak imkanımız olabilir. Bəs uşaqlarına bağlı vəziyyət necədir? Onlara da vaksin məsləhət olacaq yoxsa ki yox? Çünkü deyirdilər axı uşaqlar daha yüngül formada keçirir, daha çox daşıyıcı olurlar. Onlar da ağırlaşma halları... Onlar da tam dəqiqləşdirilmiş olacaq ama ağırlıklı olabilir 12 yaşından sonraki uşaqlara verilmiş olsun. Aha. Bunlar hamısı dəqiqləşdiriləcəkdir. Vaksin geldikten sonra onların xüsusiyyətləri dikkate alınarak yapılmış olacaktır. Ve yine de biz unutmamalıyıq ki, hazırda bugün için hiçbir vaksin hala yoktur ve bizim vaksinimiz hala da bizim taktığımız maskadır. Bəli. Esas onu ben söylemek isterdim ki, bizim insanlarımız bir zamanlar, diyelim ki dünyada, aynı zamanda Azerbaycan'da da ve belli grup insanlar COVID'in olmadığını iğne etmeye çalıştılar. Ve zaman gösterdi ki onlar haksızdı. İndi de sosyal medyalarda, dünya üzerinde bu COVID'le bağlı fikirler yayılır ki, vaksin böyledir, vaksin öyledir, vaksin tehlikelidir. Yani vaksinizasiya olmağa karşı çıxışlar yapırlar. Onu söylemek isterdim ki, insanlarımız bu işin profesyonellerini dinlesinler. Onlardan bu söz almış olsunlar. Sağda solda gezenlerin fikirlerini kesinlikle dinlemesinler. Ama unutmayalım ki, maska, mesafe, gigiyenik şartlarla birlikte her birimizin vaksini olmağımız ölkəmiz adına, milletimiz adına ve aynı zamanda ölkəmizin səhiyyə sistemi adına olmakla birlikte dünyada bu COVID'e karşı pandemiyada bizim de bir ölkə olarak önemli bir katkıda olmamızı ortaya koymuş olacaktır. Aydındır. Qeyd edim ki, peyvend olunacaqsa belə, yenə də bizim hələ də uzun bir müddət maska taxmağımız, gigiyenik şərtlərə əməl etməyimiz vacibdir. Qeyd edim ki, studiyada qonağım Axundova adına Elmi Tədqiqat Tibbi Profilaksika İnstitutunun direktoru, tibb elmləri professoru, Profesör Adil Allahverdiyev idi və biz Adil doktorla vaksinlərlə bağlı detalları incələdik. Bugün üçün durum nə idisə biz sizə açıqlama verdik. Qeyd edim ki, 15 dekabr tarixində operativ qərargahın briefingi olmuşdu. Orada da fikirlər səslənildi və çox sağ olsun Adil doktor ki, studiyamıza gəldi və bizim suallarımıza ətraflı olaraq cavab verdi. Təşəkkür edirəm. Sağ olun, salamat qalın. Çox sağ olun. Salamat qalın, sağlam qalın və məsuliyyətli olun. Maskaları hələ ki taxırıq. Hələ bir müddət maskalar bizimlədir və maskalardan düzgün istifadə etmək bu da çox önəmli və vacib məsələlərdən biridir. Ona görə də vətəndaş məsuliyyətinə ehtiyacımız var bugünkü gün. Hər birimizdən məsuliyyətli olmağa çağırıram. Salamat qalın.